Bəzi kütləvi informasiya vasitələr və sosial media səhifələrində jurnalistlərin şəhid ailələrindən şəhidlər haqqında material hazırlamaq müqabilində müxtəlif məbləğlərdə pul vəsaiti tələb etmələri barədə məlumatlar yayılıb. Baş prokurorluqdan verilən məlumata görə, həmin xüsusatlar üzrə baş prokurorluğun cinayət təqibindən kənar icraatlar idarəsində araşdırmalar aparılıb. Araşdırmalarla Azər Qazımov və Rübabə Vəliyeva ilə birlikdə 2021-ci il iyunun 23-ü, 25-ində özlərinin televiziya əməkdaşları kimi təqdim edərək Qəbələ şəhəri və kəndlərində yaşayan şəhid ailələri barədə çəkilişlər edib, efirdə yayımlanmaq qadı ilə şəhid analarından cəmi 240 manat məbləğində pulu aldatma yolu ilə ələ keçirib, televiziya yayımlarını Həyətdə keçirilmədiklər müəyyən edilib. Azərkazmovun və Əlbəbə Əvəliyevanın barəsində inzibati xətalar məcəlləsinin 227-ci xırda tutulma maddəsi ilə inzibati xətə haqqında iş üzrə icraat başlanaraq adi üzrə məhkəməyə göndərilib və şahidlərlərindən pul alan şəxslər 2 ay həbs edilib. Azərbaycan Respublikasının Baş Prokurorluğu bu kimi həssas hallardan sui-istifadə edərək qanun pozuntularına yol verilmiş şəxslərin məsuliyyətə cəlb olunacağı ilə bağlı xəbərdarlıq edir.